Ben, Şimal bölgesinin oğlu olduğum için Azerbaycan'a bölgelere veriblər. Mən bunu subut edelim. Hava virusu verilir televizyonda. Deyir ki, Qalb bölgesinde 32-38 derece olacak. Gelin bölgesinde 60 derece olacak. Öyle ki bizim rayonun adı yani Şimal bölgesi. Bədbaht bir bölgede bu Azerbaycan'da. Aa, ya biz, biz Azerbaycan'ın gözünde en bədbaht bir məhluk. <laughs> Mən deyirəm bunu. Onların gözündə amma dünyanın ən xoşbəxt doğuluyuq ki biz. Bizdən xətayı çıxır, bizdən fətəli xan çıxır, bizdən kimlər çıxmayıb olsun. Kimin nə çıxır, gətirib <laughs> qoysun ortaya. Otururam səhər gün ortaya, iki dama yumurfiya qolaqlı verib mən. Hə? Əliman amamızın qardaşıdır. Zahir kimi, Berni kimi, bədi daimdir. Allah təala gün olsun ki, Qobada hər günə, hər gün, hər mərhələdə toy eləsən. Mənim imkanım olsun ki, mən də gəlim o toylara. Sizinlə xuda pisəşməmişdən qaba, üzü istamamızdır. qəna etməmişdən qabaq mən qardaşımdan xahiş elidim. Qardaşlarımı bilirdim. Yəni mən könülə musiqan çalmışam. Artelasiya düşməsəydi, Azərbaycanda bəki məndən güldü məğənə olmamızadı. Bəd mah tərəfləri məni. Zəhərlərlər məni çünki bu milətə mən mə lazım deyildi. Ona görə ki mən şah olmalı idəm. Qoymadlar şah olmağa. Mağazam nöşərləyiblər də. Nöşə kimi yaşayıram. Ən Elməşayxımdan məclisindən yola verə gedirəm. Mən hamısı nəşəriyəm. Mən isə mamızan məqədəm. Mən Taliyatorda, Moskvada, Kümendə, Neftiyevskda, mən Antaliyada, dünya harasında olmamışam toyda. Bir dəvəz bağçılığım nə olur ki, mən erməni üstündə döyülüb sımmışam suruxu basımlarından. Ağzımı bitə vurub dağıdıblar. Nə üçün? Çikmdan yeganə ola olmuşam Azərbaycanın 98-ci ildə. Tamam zor balayını naqazət eləmişəm. Kremlə teleqrama vurmuşam. Müdəmə <laughs> şeir deyincə qulaqsız olub. <laughs> Deyir sizlərdən nə namus, nə də şeqelət. Sizlərdə Arvat da talasız olub. Biraz andıranıq edib şəhət, axırda alava istək qulaqsız olub. Kele <laughs> asmızda çatdı evaz ancaq sonuya qədə yerə salınmışdı. Ha, bol. Mən bu dövlətin, bu ölkənin, bu vətənin hər bir dərdi üçün mən hazır olamanam. Nə söz deyən qardaşlarımız çoxdur. Allah canlarını sağaləsin.